2006-cı ildə Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi tərəfindən qəbul edilən əlilliyi olan insanların hüquqları haqqında konvensiya əlilliyi olan şəxslərin təhsil hüquqlarının bir çox tərəflərini əhatə edir və bu konvensiyanın 24-cü maddəsinə əsasən iştirakçı dövlətlər əlilliyi olan şəxslərin təhsil hüququnu tanıyır. Ayrı seçkiliyə yol vermədən bu hüququn həyata keçirilməsi üçün iştirakçı dövlətlər bütün pillələrdə inklüziv təhsil sistemini və əlilliyi olan şəxslərin fasiləsiz təhsil almaq imkanını təmin etməlidirlər. İştirakçı dövlətlər əlilliyi olan şəxslərin əlillik əlamətinə görə təhsilindən kənarlaşdırılmasını, onların digər insanlarla eyni əsaslarla inklüziv, keyfiyyətli və pulsuz icbari ümumorta təhsil almaq hüququnu təmin etməlidirlər. Azərbaycan da bu konvensiyanı ratifikasiya edən ölkələr sırasındadır. Təhsil haqqında Azərbaycan Respublikası qanununun 5-ci maddəsinə əsasən dövlət cinsindən, irqindən, dilindən, dinindən, siyasi əqidəsindən, etnik mənsubiyyətindən, sosial vəziyyətindən, mənşəyindən, sağlamlıq imkanlarından asılı olmayaraq hər bir vətəndaşa təhsil almaq imkanının yaradılmasına və ayrı seçkiliyə yol verilməməsinə təminat verir. Təhsilin hər hansı pilləsindən, səviyyəsindən və formasından məhrum edilməsinə yol vermir. Statistik məlumatlara görə hal-hazırda ölkə ərazisində 65482 nəfər sağlamlıq imkanları məhdud uşaq var. Onlardan 9355 nəfəri evdə, 2558 nəfəri uşaq xüsusi məktəblərində, 2725 nəfəri isə xüsusi internat məktəblərində təhsilə cəlb olunublar. Azərbaycan Respublikasında inklüziv təhsilin tətbiqi ilə bağlı 2004-cü ildən başlayaraq əsaslı işlər aparılır. Xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsilinin təşkili ilə əlaqədar 2005-2009-cu illər üçün inkişaf proqramı bu sahənin ölkə üçün prioritet sahələrdən biri olduğunu deməyə əsas verir. Təhsilin inkişafı üzrə dövlət strategiyasında əlilliyi olanların təhsil imkanlarının genişləndirilməsi ilə bağlı tələblər və 2018-2024-cü illərdə Azərbaycan Respublikasında sağlamlıq imkanları məhdud şəxslər üçün inklüziv təhsilin inkişafı üzrə dövlət proqramının həyata keçirilməsi qarşıdakı illər ərzində bu istiqamətdə daha böyük işlərin görüləcəyindən xəbər verir. Fiziki imkanları məhdud olan insanlar üçün müyəssərliyin təmini və onların təhsil imkanlarını genişləndirməkdə dövlət dəstəyinin olması ilə yanaşı qeyri-hökumət təşkilatları və şəxsi təşəbbüslərində çox böyük əhəmiyyəti var. Bu sahədə həyata keçirilən layihələrdən biri olan səsli dərslik layihəsini xüsusi vurğulamaq lazımdır. Azərbaycan təhsilində tədrisin imkanlarını genişləndirməyə xidmət edən bu layihə, görmə imkanları məhdud olan uşaq və gənclərlə yanaşı digər xüsusi təhsilə ehtiyacı olan, eləcə də bütün məktəblilərin ədəbiyyat dərsliklərindəki bədii mətnləri dinləyərək öyrənməsini təmin edir. İlk dəfə Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 2-ci qrant müsabiqəsində qalib olan bu layihə çərçivəsində səslidərslik.az saytı yaradılıb və bir neçə ildir ki, peşəkar komanda tərəfindən yaradılan bu resurslar məktəblilərin istifadəsinə verilib. Məmməd Araz, Azərbaycan, dünyam mənim. Azərbaycan, qayalarda bitən bir çiçək. Azərbaycan, çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsf eləyərək Azərbaycan dünyasından baxar dünyaya. Kəsin eyşi nuşi, gələnlər susun. Yorğanı dumandan döşəyi yosun. Bir yorğun pəri var, biraz uyusun. Uyusun dağların maralı göygöl. Səsli dərsliklərin sayının artırılması təşəbbüsünə növbəti dəstəyi isə Qafqaz Tədqiqatlar və Resurs Mərkəzi Gürcüstan Təşkilatı göstərib. Niderland Krallığının Xarici İşlər Nazirliyi tərəfindən maliyyələşdirilən Qafqaz Tədqiqatlar və Resurs Mərkəzi Gürcüstan Təşkilatı tərəfindən icra olunan vətəndaş cəmiyyətinə dəstək proqramı çərçivəsində inklüziv təhsilin inkişafına yardımçı olan görmə imkanları məhdud uşaq və gənclər üçün elektron tədris resurslarının hazırlanması təşəbbüsü dəstəklənib. 5-ci və 7-ci sinif ədəbiyyat fənnindəki bədii mətnlər səsləndirilərək mərhələli şəkildə səslidərslik.az saytına yerləşdirilib. Beləliklə səhifənin daha da zənginləşdirilməsi üçün yeni kitabların səsləndirilərək pulsuz resurs kimi yayılmasına, bununla da daha çox fiziki imkanları məhdud uşaq və gənclərin faydalanmasına imkan yaradılıb.